Xoş gördük, hörmətli izləyicilərimiz. Bir daha sizi salamlayıram. Masazır qəsəbəsində gözəl bir ərazidə, bax belə 5 otaq, 2 mərtəbə kürsülü, navesti gözəl bir evimiz, villamız satışa çıxıb. Villamız Masazır qəsəbəsi, Abşeron rayonu Yeni Xəstəxananın arxası Vazın Kruqu Bakı-Sumqayıt yoluna yaxın, çox yaxın bir ərazidə, infrastruktura yaxın bir ərazidə, bax belə gözəl şəxsi evimiz. 3 sota yaxın torpaq sahəsi var, sənədləri qaydasındadır, ipotekaya yararlı vəziyyətdədir. Həyəti bax bu cür qəşəng, mərkəzi kanalizasiya görürsüz. Qazı, suyu, işığı, interneti, telefonu, hər bir şahit var. Bax bu cür də gözəl 12-13 metr uzunluğu, 6-7 metr enində olan belə çardağı var, qəşəng. 4 maşın sərbəst daxil ola bilir. Burada qəşəng ağac gül əkmək üçün yer saxlanıb, hardasa 30-40 kvadrata yaxın, bax belə gözəl. Meyvə ağacları da əkilib, dekorativ, eksotik ağaclar da var. Burada belə bir terrası mövcuddur. Çox gözəl bir ev. 2 mərtəbə, 5 otaq. Həyət darvazası qəşəng, yola yaxın, su sayğacı, qazı, işığı, suyu, hər bir şəraiti, kommunal xəttləri var. Həyətində də bu cür təmirli sanitar qovşağımız var. Hazır vəziyyətdədir, hörmətli izləyicilərimiz. Evimiz 5 otaqdan ibarətdir, 2 mərtəbə, 5 otaq, qapılar, pilləkənlər fıstıq ağacındandır, bahalı. Şəxsi evdir də öz üçün təmir eləyib. Həyətini bax bu cür də göstərim sizə belə rakursdan. Gözəl həyəti, çardaq, gözəl. Şəxsi yaşam üçün istifadə olunub. Bax evin də özü belə qabançik daşla üzlənilibdir. Bütün pəncərələr dəmir barmaqları əhatə olunub. Evin içinə daxil oluruq. Hörmətli izləyicilərim, çox gözəl bir evdir. Şəxsi tikili 4 dövrəmə qoşa daşla inşa olmuş həyət evimiz. Birinci mərtəbədə əsas odur ki, bir yataq otağı mövcuddur yaşlılar üçün. Bax burada bu cür boş ərazimiz var. Bura mətbəx sanitar qovşaq üçün nəzərdə tutulub. Radiator yeri də var. Bax bu sanitar qovşağımız 4 dövrəmə qoşa daş, gözəl zövqlə təmir olunmuş sanitar qovşaq. Qapılarımız, pilləkənlərimiz hamısı fıstıq ağacı, bahalı. Bax burada belə bir qəşəng bir otaq. Evin arxasında da boş ərazi var. Burada da görürsüz ağac gül əkilib. Burada hazır vəziyyətdədir. Girişi də var ora. Bax belə spot lampa. Bu hardasa 14 kvadrat yataq otağımız birinci mərtəbədə. Bu mətbəximiz 3-ün 4-ə 12 kvadrat qaz xəttinə qədər çəkilib. Evdə yaşama olmayıb, amma təmir, gözəl təmir, bahalı divar kağızlarımız var. Mətbəx genişdir. Döşəmə qəşəng, zövqlü palıd ağacından. Qapılar fıstıq, bahalı qapıdır. Hardasa bu qapıların 700-800 min manat qiyməti var, hörmətli izləyicilərimiz. Qaz, su xəttinə kimi, kanalizasiya xəttinə kimi mətbəxdə yerləşir. Bütün otağın, evin qapıları fıstıq ağacı. Salonumuz gözəl, qəşəng pəncərəli, öz həyətinə baxan gözəl bir TV stend də var. Şəxsi yaşam üçün şəxsi ev, radiatorlu yerlərimiz də var, sistem var, çəkilib. Evin qiyməti, hörmətli izləyicilərimiz, 3 sota yaxın, 5 otaqlı 2 mərtəbə, sənədləri qaydasında olan, xüsusi mülkiyyət çıxarışı olan həyət evimizin qiyməti 170 min manata start qiymətdir. Amma real müştərilərə qiymətli endirim olunacaq. Bu isə bax arxa həyətə keçid var. Burada da naveslə örtülüb, çardaqla örtülüb. Burada manqal da yarada bilərsiniz. Bax kombi xətti burada yerləşir. Qaz xətti kombiyə qədər bax gətirilib bura qədər görürsüz, hörmətli izləyicilərimiz. Hazır vəziyyətdə. Burada da ağac gül əkmək üçün yer var. Burada bunu yığışdırıb burada paltar asmaq üçün də yer olar. Əlavə əl damı tikib artıq əşyaları yığmaq üçün də gözəl bir yer. Bax burada da hörmətli izləyicilər, pilləkənin altında belə saxlanıcı yeri inşa olunub. İkinci mərtəbəyə qalxaq. Bax gözəl bütün pilləkən fıstıq ağacı, hörmətli izləyicilərimiz. Girişi bir daha göstərim. Daxil olduq ikinci mərtəbəyə. İkinci mərtəbədə bax 3 yataq otağımız, bir sanitar qovşaq, balkon yerləşir. Bax bu ikinci mərtəbənin giriş hissəsidir. Bax gözəl şəkildə 3 yataq otağı. Bu sanitar qovşaq ikinci mərtəbədə eyni aşağıda olduğu kimi bütün aksesuarları var. Qoşadaş. Bu bir yataq otağımız, qəşəng, super. Digər bir böyük yataq otağımız hardasa 24 kvadrat, hörmətli izləyicilərimiz. 7,5-ın 3,5-a, 7-nin 3, 3-ə. Bax gözəl bir yataq otağı. Bu isə digər bir yataq otağımız. Qəşəng. Hamısı super təmir. Özü üçün inşa olunmuş qapılar, fıstıq ağacı. Bu isə balkon. Burada da bax bu cür balkonumuz var böyük şəkildə. Bax çardaq görsənir buradan, həyəti bu formada qəşəng terapiça çardaq. Evin bax görürsüz üzünü qabancıq daşlar. Çox möhkəm ev. Birinci və ikinci mərtəbə arası, mərtəbələr arası monolit beton, 3 sota yaxın torpaq sahəsi, çıxarışlı kupçalı evimiz, 5 otaq 2 mərtəbə kürsülü, qiymət 170 min manat. Real müştərilərə qiymətdə endirim mütləq olunacaq. Çardağa da çıxış var. Buyurun hörmətli izləyicilər, söz sizdə. Diqqətinizə və izlədiyiniz üçün sizlərə təşəkkür edirəm.